Gəncə şəhər Heydər Əliyev mərkəzində keçirilən konfransda tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin mərkəzin qarşısında yerləşən abidəsini ziyarət edib, önünə tər gül dəstələri düzüblər. Sonra mərkəzin fayəsində Aqrar Universitetinin tələbələrinin əl işlərindən ibarət sərgiyə baxış keçirilib. Tədbirdə əvvəlcə dövlət himni səsləndirilib, sonra ümummilli lider Heydər Əliyevin və torpaqlarımızın ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Çıxış edən Azərbaycan Dövlət Aqrar Universitetinin rektoru Zəfər Qurbanov konfransın əhəmiyyətini diqqətə çatdıraraq Ulu Öndər Heydər Əliyev Azərbaycan Kənd Təsərrüfatı İnstitutuna diqqət və qayğısından bəhs edib. Rektor bildirib ki, ümummilli liderin ölkənin yeganə ali aqrar təhsil müəssisəsinə göstərdiyi diqqət və qayğı 20 ildən artıqdır ki, Heydər Əliyevin ən layiqli davamçısı cənab prezident İlham Əliyev tərəfindən ən yüksək səviyyədə davam etdirilir. Konfransın mahiyyəti və önəmli ondan ibarətdir ki, bu konfransda ölkəmizin müxtəlif elmi tədqiqat institutları və eyni zamanda ali məktəblərindən alimlər elmi materiallarla çıxış etmişdi və qürurverici məqam ondan ibarətdir ki, bu günlərim təqdim olan elmi materialların içərisindən 101 məqalə seçilərək toplu halına salmışdır. Daha sonra Gəncə şəhər icra hakimiyyəti başçısının müavini Adil Tağıyev, Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri Tahir Rzayev, Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov, Kənd Təsərrüfatı Nazirliyinin bitkiçiliyin təşkili və monitoringi şöbəsinin müdiri İmran Cümşüdov, Torpaqşünaslıq və Aqrokimiya İnstitutunun direktoru Əlövsət Quliyev, Aqrar Xidmətlər Agentliyinin sədri Sərdar Hacıyev, Aktinin bitki sağlamlığı və risklərin qiymətləndirilməsi şöbəsinin müdiri Eldar Mustafayev, Ege Universitetinin rektoru Necdet Budak video müraciətlə çıxışlar edərək keçirilən konfransın əhəmiyyətindən danışıblar. Sonda konferans işini bölmələrdə davam etdirib.